hadisənin verilişimə gəlib. Burada dinləyicilərimizlə görüşmək fürsətim əldə oldu. Əslində hamı üçün mən və mənim kimi efir qarşısında olan insanların həyatı çox problemsiz, çox hər şey asan görünür. Amma bu həyatdan bezib özümü bir küncdə tapdığım anlar olur. Bu hər iki ölkədə də sevgini çox içdən hiss eləyə bilirəm. Hansı kanalda nə qədər verilişim varsa hamısına mən çıxmışam. Amma bir dəfə də bəlkə də ola bilər mən canlı yayın açaram studiyaya gedəndə mahnımın zapsında görərsiniz ki, mən gülməkdən bəzən mahnını oxuya da bilmirəm. Hər gün ağlamaq gözə xeyirdir. Ömründe bir kez dürüst ol, sevdin mi beni? Aşkı ikimiz tattık, bana kaldı bedeli.